Bravo. Yarım saatı neçəyə gedirsən? 1000 manat. 1000 manat. Bəli. Yarım saat qonorarı 1000 manat. Leyla xanım, sizin yarım saat qonorarınız. Mən yalan deməyəcəm. Mən kəsəmət kəsə bilmirəm. Çox mənə olur, yarım saatlıqlar var. Ümumiyyətlə çox olur. Kəsəmət kəsə bilmirəm də. Adam Niyə bilmirsiniz? El dilində deyirəm də, hamımız kənddən çıxmamışıq, sənə qurban Nədir, olum. eşitmədim. Kəsəmət, kəsəmət, Kəsəmət kəsə bilmirəm. Şərt qoya Şərt bilmirəm qoya yəni. bilmirəm ki, bunu bu qədər ödəməsən gəlməyəcəm. Birinin yarım saatlıq, birinin toyda sizi yarım saatlıq dəvət edir. 300 manat versə gedirsinizmi? 500'e. 500 min arasında baxır, yenə deyirəm. Mən soruşuram toy yiyəsindən ki, varmı imkanın? Onunla anlaşırıq. Biz anlaşa-anlaşa Sənə 300 manat məclisə versələr gedirik. gedirsənmi? Gedərəm, bir mahnı oxuyaram. 300 manat nədir ki? Çox elə oğlanlar var Allahın ki, ruzusudur boy ya. boyumdan hündür, üzü üzümdən gözəl Mən pulsuz oğlanlar o var. qədər Gedir toylara getmişəm. bir ayı 500 manata daş qaldırırlar. Bildinizmi? Belə şeylər var. Belə danışanda o müğənnilər çıxır burada deyir, "Mən getmərəm." Niyə getmirsiniz? Siz oğlanlardan artıq deyilsiniz. Oğlan var, gedir boyu nə boyda, lay divarda, amma ayı 500 manata daş qaldırır. Biz onların heç birindən artıq deyilik.